Bey, Süphan Bey, hazır olun, kəsərsiniz. Deməli, İlham Əliyev Ermənistanın ərazi bütövlüyünü tanıyıbdır. Buna görə İlham Əliyev Göyçə ərazisindəki o 7 hektar girmişdi. Ordumuz onu geri çəkəcək. Hansı ki, həmin əraziləri 12-14 sentyabr döyüşlərində 200-ə yaxın şəhid, 700-dən çox yaralı vermək hesabına orada bir 7 hektar əraziyə girmişdi Göyçədə. İlham Əliyev göstəriş verib o yerdən geri çəkiləcək. Niyə? Çünki Ermənistan İlham Əliyev Ermənistanın ərazi bütövlüyünü tanıyıbdır. Və Putin İlham Əliyev Paşinyan görüşündə isə Paşinyanın konkret İlham Əliyevə Paşinyan bildirib ki, görüşdə birbaşa bildirib ki, Paşinyan Putin ilə gözün içinə baxa-baxa Paşinyan bildirib ki, mən Erdoğan'a da demişəm, burada da deyirəm. Mən Qarabağdan imtina etmişəm. Qarabağ artıq Ermənistanın torpağı deyil, Ermənistanın problemi deyil. Biz Avropaya, Amerikaya inteqrasiya etməyi düşünürük. O Qarabağ, o da siz. Deyib ki, sən Putinlə razılaşdın, gəldin Qarabağda, Qarabağ ətrafı rayonları Putinin icazəsinlə aldın, qalan əraziləri də Xan kəndini, Xocabəndi, Xocalını və qalan əraziləri də Laçın daxil, verdin, aldın Rusiyaya, yəni ora isə Rusiya baxır. Yəni, Ruslar da orada, Rus ordusu oradadır. Orada yaşayanlar da Qarabağ erməniləridir. Deyib ki, Paşinyan deyib ki, o ermənilər də mənə maraqlı deyil. Yaşayırlarsa yaşasın, zaten Bakıda da 50 minə yaxın erməni yaşayır. Deyib ki, əgər cürətin çatırsa, əgər kişiliyin çatırsa, əgər İlham Əliyev sən kişisənsə, çıx, problemi Azərbaycanla Ermənistan arasında yox, Azərbaycanla Rusiya arasında olduğunu deyinə. Yəni, mən prezidentəm, Qarabağ mənlik deyil, oradakı ermənilər də maraqlı deyil, Bakıdakı ermənilər necə, onlar da elə, yaşasınlar. Sən indi, ora mənim ərazim deyil, sən indi İlham Əliyev, kişiliyin çatırsa, cürətin çatırsa, mən bu qədər dedim, elədim, sən də çıx bizə kəlmə, denən ki, mənim problemim Ermənistan ilə Azərbaycan arasında deyil, mənim problemim Rusiya ilə Azərbaycan arasındadır. Çünki qalan rayonları Rusiya zəbd edib, Rusiya işğal edibdir. Deməli, görə nədir? Çıx açıq kişisənsə de, kişiliyin çatırsa de. Çıx açıq şəkildə hər kəsə bildir. Putin Paşinyanla danışıb bildirib ki, Zəngəzurdan mənə dəhliz ver. Əsas Putinə dəhliz lazımdır. Bütün o sərvətini Hindistana qədər aparıb satsın. Suriya, Hindistan, İraq, o ölkələrə Rusiya sərvətini də xam malını hər şeyini aparıb satsın. Paşinyana deyib ki, mənə oradan dəhliz ver, Zəngəzurdan dəhliz mənə lazımdır. Deməli, razılığa gəl ki, mən də səni sərbəst buraxım Avropaya, get üzv ol. Deyib ki, mənə dəhliz ver oradan. O Naxçıvanla deyilərik, dəhliz, Türkiyəyə. İndi söz yox, Erdoğan da qızışdırıb salıb ortaya Putini. İkisinin bu fikridir. Deməli, Paşinyan da razı olmayıb. Deyib, mənə dəhliz vericinəm, mən də sənə icazə verim, lazımdır Ruh Ermənistandan qoşunlarımı da çəkim Qarabağa, ya Azərbaycan ərazisində Gəncəyə yerləşdirim. O sülm Ermənistanda 102-ci bazanı. Yəni, sən də ged Avropaya üzv oldu. Hara geysən, get içinə. Mən sənə dəyməyəcəyəm. Paşinyan da razı olmayıb, ona bildirib ki, indiki Ermənistan əvvəlki Ermənistan deyil, daha da güclüdür. İlham Əliyevə ona əmrini ver əvvəlki kimi, gücü çatırsa gəlsin, alsın Zəngəzuru.